Hamd suresinin, Fatiha suresinin tefsirini yadınızdadırsa deyirik. İki ayenin izahını kısa şekilde geçen haftalarda dedik. Birincisi Bismillahirrahmanirrahim. İkincisi de Elhamdülillah Rabbil Alemin. Bu iki ayenin tefsirini dedik. Dalıca ne buyurur Allah? Buyurur Errahmanirrahim. Görürsünüz ki, bundan qabaqçı ayə Allah'ın qudrətinə işarədir. Yəni, Allah aləmlərin Rəbbidir. Bunu deyəndən sonra yenidən deyir ki, Ər-Rəhmanir-Rəhim. Çünki insan birini qudrətli görəndə bəzən qorxur ki, o qudrətli şəxs ona zülm eləyir. Çünki qudrəti var. Allah buyurur ki, mən aləmlərin Rəbbiyəm, mən qudrət sahibiyəm. Dalıca dərhal buyurur ki, qorxmayın. Ər-Rəhmanir-Rəhim, Allah rəhman və rəhimdir, mehriban və bağışlayandır. Qudrət əlində ola ola intiqam almağa tələsmir, bağışlamağa üstünlük verir. Gündə oxuduğumuz surədir. Elə bil bir adam deyə ki, müsəlmanların namazında hansı sözlər deyilir kənardan. Baxa görə Bismillahirrahmanirrahim, Elhamdülillah Rabbil Alemin, Errahmanirrahim. Bir cümlədən bir rəhman sifəti xatırlanır. Ki bunların Allahı necə gözəl Allahdır, necə bağışlayan Allahdır. Namazda gündə 30 dəfə biz Allahın rəhmət sifətini yad edirik. Bu nə üçündür? Allah bizi xatırlatmaq istəyir ki, ümitsiz olmayın heç vaxt. Mən çox mehriban Allaham, ümitsizliyə yol verməyin. Sizə mən bir məsəl seçim, ondan sonra bir ayəyə işarə eləmək istəyirəm. Bu məsəl qəzavət məsələsinə aiddir. İslamın bir cəza sistemi var. İslamda da qazı o adama deyilir, yəni hakim. Qazı hakimdir. Hakimliyin də öz qayda qanunları var. Bəzi şeylər hakimə vacibdir, bəzilər haramdır, bəzilər müstəhəbdir. Belə bir qayda var İslam şəriətində. Qazı üçün. Deyir ki, qazı bir adam günahkardır, Allahın haqqını tapdalayıbsa, yəni günah ancaq Allaha aiddir, ortada başqa adam yoxdur. O zaman müstəhəbdir ki, qazı günahkarın dilinə bir söz salsın, bəhanə versin, müstəhəbdir. Bəhanə versin onun bəraət qazanması üçün. Bir qədər tərəfində diyansın, müstəhəbdir. Amma insanın haqqı tapdanıbsa ixtiyarı yoxdur. İki nəfər arasında qəzavət eləyəndə, məsələn, biri deyir ki, qaziyə şikayət edir, bu mənim pulumu alıb vermir. Qazının haqqı yoxdur ki, o birisinin dilinə bir şey salsın müttəhimin, desin ki, bəlkə verib xəbərin yoxdur da, desin, hə, elə düzdür, vermişəm. İnsanlarla bağlı məsələdirsə, deyir, yox, onda haramdır dilinə bəhanə salasan. Amma Allahla bağlı məsələdirsə, məsələn, olub tarixdə, gəldi dedi ələl-əsəlama ki, ya əmir əl-müminin zina eləmişəm. Ələl-əsəlam dedi ki, bəlkə toxunmusan, dilinə söz saldı. Yaxud ki, biri içki içib, gəlib ki, deyirlər ki, bu filan kəs şərab içib, kiminsə də haqqını tapdalamayıb, Allahın haqqıdır. Deyirlər, hardan bildim, bir nəfər deyir, mən ağzından onun iyini hiss elədim. Qazı müstəhəbdir, deyək ki, bəlkə bir dərman içmişdi ki, məsələn, onun iyini oxşayırdı ki, bunun dilinə bir söz salsın, o da desin, hə, elə idi. Ki, onu bir tər qutarsın. Oturub Peyğəmbər bir gəldi ki, ya Rəsulallah, zina eləmişəm, üzün çördü Peyğəmbər o yana. Bu gəldi bu yandan ki, ya Rəsulallah, zina eləmişəm, üzünü o yana çördü. Şəriətdə də var, 4 dəfə bir adam öz günahını etiraf eləsə, cəza vacib olur. Məcbur özü 4 dəfə bunu dedi, Peyğəmbər çox narahat oldu, təəccüb eləyirəm bu insanlara ki, Allah günahlarını örtür, bunlar gəlib özləri açırlar. Günah eləmsən, git xəlvətdə tövbə elə, da gəlib burada demə, cəza da lazımdır, Allah bağışlayar. Belə bir qayda var ki, günahkarın dilinə bir söz salıb onu xilas eləyəsən. Allah bu qaydadan istifadə edir Quranda. Bütün günahkar məhkumlar ki, Allahın huzurundadırlar, günahkarlar məhkumdur.
Allah olarak hitaben der ki: "Vellezina iza faalu fahişeten afzalemu enfusuhum zekerullah festagferu li zunubihim." Der o adamlar ki, pis iş gördüler. Ya özlerine zulmelediler. Sonra Allah'ı yad edip günahlarına tövbe edildiler. Ve men yağfiru zunube illallah. Ve bu sözü salır insanların diline. Allah'tan başka kimdir ki insanları bağışlayan? Yani günahkara söz öyledir. Deyin, mənə belə denen. Denen ki, ilahi, senden başka kimdir bağışlayar? Mən ki bu günahı eləmişəm, senden başka kim məni bağışlayar? Ərəb dilinin zənginliyindən xəbəriniz var. Ərəb dilində lüğətlər var. Bir fikri bəzən görsən 50 cür demək olar. Bu dərəcədə zəngin dildir. Bir dənə fikri 50 cür bəzən ifadə eləmək olar. Müxtəlif misallarda çəkmək olar. Allah tövbə ayəsində yüzlərlə söz deyə bilərdi. 100 dənə sözdən istifadə eləyə bilərdi. Deyərdi ki, məsələn, günahkarlara denən. Deyərdi ki, o bədbəxt günahkarlara denən. Deyərdi ki, o üzü qara günahkarlara denən. Lan hamısını deyə bilərdi. Elə hər dildə var, xüsusən ərəb dilində. Bunlar hamısını deyə bilərdi. Amma baxın görün günahkarlara necə xitab edir. Deyir: "Qul ya ibadiyəlləzina əsrəfu alə enfusihim." Deyir, dinən, ey mənim özünə zülm eləyən bəndələrim. Ən gözəlini seçir. Demir, ay bədbəxtlər. Biz olsaq belə deyərik. Deyir, yox, ey mənim günahkar bəndələrim. Özünə nisbət verir. Necə ata deyər, oğlum. Bak, bu cür müraciət edir. Ey mənim özünə zülm eləyən bəndələrim. Nəvazişlə danışır günahkarla. La təqnətu min rəhmətillah. Allahın rəhmətindən ümitsiz olmayın. Heç vaxt ümitsiz olmayın. Hasan desən Allah məni bağışlamaz, bil ki bu sözün bütün günahlarından üstündür. Elə deyim, bütün günahları tərəzinin bir gözünə qoy, bu ümitsizlik ki var, məni bağışlamazlar, bu hamısından ağır günahdır. Dalıca nə buyurur? Buyurur: "İnnallaha yağfiru zunuba cəmi'a." Allah bütün günahları bağışlayar. İstisnasız bütün günahları. İnnehu huvel gafurur rahim. Yenə də deyir, o bağışlayan və mehribandır. Görün necə Allahımız var və Fatihədə bunu bizim yadımıza salır. Bilin kimin qabağında dayanmısınız. Sən məni unutdun, mən ki səni yaddan çıxartmadım. Adam bir adamla əhd bağlaya, iki dəfə, üç dəfə əhdi sındırsaq, da bizə ağzından gələn sözü deyərlər. Elə də söz vermirsən, danışmırsan, da qəbul eləməzlər bizi. Bir dəfə keçərlər, iki dəfə də, üçüncü də keçməzlər. Oturaq, hesablayaq, süb gedirik, deyirik, İyyəkə nəbudu və İyyəkə nəstəyin, tək sənə pərəstiş eləyirəm və səndən kömək istəyirəm. Zöhrəcəm pozuruq əhdimizi. Yenə çağırır, həyyə ələs-səlah, gəlirik, deyirik, İyyəkə nəbudu və İyyəkə nəstəyin, axşamacan pozuruq. Amma axşam rədd eləmir, yenə deyir, həyyə ələs-səlah, gəl mənə tərəf. 100 dəfə biz pozuruq, 100 dəfə o qəbul eləyir. Biz bilmirik o nə qədər rəhəmlidir, dərk eləmirik. Anlamırıq ki, onun rəhməti nə qədərdir. İmam Səccad əleyhissalam deyir ki, İlahi, əntəlləzi fətəxtə li'ibadikə babən və səmməytəhut tövbə. Buyurur İlahi, sən o kəssən ki, bəndələrin üzünə bir qapı açmısan, adını da tövbə qoymusan. Bu qapı Hasan bağlanır. Elə bir vaxt var ki, tövbə qapısı bağlıdır. Hasan bağlanır. Məsələn, deyə 2-dən 3-əcən bağlıdır, nahar vaxtıdır məsələn. Filan saatda olmaz. Günün hansı saatı, hansı anı istəsən, o qapı sənin üzvə açıldı. İstənilən saatda get qapısına dinən, əstəğfirullah. Bu qapını bir an belə bağlamırlar. İmam Səccad buna işarə edir. Deyir, sən o kəssən ki, bəndələrin üzünə qapı açmısan, adını tövbə qoymusan. Ondan sonra bir söz buyurur. Buyurur, fəmə uzru mən əğfəl. Deyir, bir halda ki, bir bəndə bu qapıdan içəri girmədi, onda onun nə üzrü var qiyamətdə gətirsin? Da nə deyəcək bu qiyamət günündə?
bu kapı ki her an senin üzerine açık idi, o kapını döymedinse de ne diyeceksin sen? Ne üzür getireceksin Allah'a? Günaha üzür getirersen, bahane getirersen, ilahi bilmedin, bunların hamısı başa düşüler, haradasa. Ama da gelmedim ben sana taraf. Ben senin üzerine kapı açım, özüm çağırım, deyim, gözleyirim, gel, günün 24 saati gel, xüsusi geceler koyur, cümə gecesi, şehadet geceleri, mövlud günleri, qədir geceleri, onlar ki lan xüsusi rəhmət geceleridir ki, deyir, səhərə qədər cümə gecəsi, cüməyə keçən gecə, səhərə qədər bir mələk Allahın adından nida eləyər ki, bir bağışlanmaq istəyən var mı bağışlayayım? Hazreti olan var mı hazretin revayliyim? Bu kadar imkan Allah verip bundan adam istifade eləməsə, onda onun üzrü olmayacak. Ona göre bilinir ki, cehenneme gitmek için gerek ne kadar üzr istəyirəm alçaq insan olasan. Allah rahatlıkla insanı əzaba salmaz. Bir adam ki əzaba özünü salırsa, gör bu necə insan idi ki da onu özünə qazandı. Allah'ın rəhmətini başa düşəndən sonra cəhənnəmə gedənlərin alçaqlığını adam daha yaxşı başa düşür. Kim olasan ki bu qədər rəhmətdən sonra əzaba düşər olasan.